Ria Novosti Avropa Komissiyasının mətbuat xidmətinin məlumatına əsasən xəbər yayıb ki, Şengen zonası ölkələrinə qısa müddətli səfər üçün vizanın qiyməti 60 avrodan 80 avroya qalxacaq. Məbləğdəki kiçik artım Şengen sazişinə üzv olan dövlətlərin təhlükəsizliyə nəzarəti gücləndirməsi üçün bütün dünya üzrə konsulluq personalının lazimi sayda olmasının təmin edilməsinə imkan verəcək, deyə agentlikdən bildiriblər. Həmçinin qeyd olunur ki, yeni qaydalara görə müsbət viza tarixçəsi olan səyahət çılar mərhələli şəkildə etibarlılıq müddəti 1 ildən 5 ilə qədər artan təkrar viza alda biləcək. Bundan başqa Şengen vizası üçün ərizənin təqdim olunma müddəti 2 dəfə artırılacaq. Bəzi ölkələrdə ərizəni konsulluğun saytından elektron şəkildə təqdim etmək mümkün olacaq. Yetkinlik yaşına çatmayan 6-18 yaşlı xarici vətəndaşlar üçün Şengen vizasının tam pulsuz olacağı gözlənilir. Yeni qaydaların qüvvəyə minməsi üçün onun Avropa İttifaqı Şurası tərəfindən rəsmi qaydada təsdiq olunmalı Qeyd olunur ki, viza rüsumundakı artım Avropa İttifaqı və bir sıra ölkələr, o cümlədən Azərbaycanla bağlanan sadəlləşdirilən viza rejimi haqqında müqaviləyə əsasən tətbiq olunan 35 avroluq kiçik viza rüsumuna şamil olunmayacaq.